Eyni vaxtda Amerikanın top 8 universitetinin üçünə qəbul olan Azərbaycanlı Aylə Əliyevanın evindəyik. O ilk belə Azərbaycanlıdır və qazandığı uğur haqqında bizə danışacaq. Aylə təbrik edirik səni. Çox sağ ol. Hal-hazırda inanırsınız şok vəziyyətindeyim. Yəqin ki, yəni xəbəri 31-i aldım gecə, gecə saat 3-ü idi ya 4-ü idi. A birinci Brown-u açdım, yəni onun xəbərini eşitdim və yəqin ki, ondan sonra ardıcıl olaraq Harvard, Columbia gələndən sonra bəlkə bir 10 dəfə səhvəni təzələdim. Yəni inana bilmirdim. İndi yəni hal-hazırda bu mənə real gəlməyə başlayır. Hardasa 9-cu sinifdə qərarə gəldim ki, mən Yengeil tərəfdə Yaxı Amerikada oxumaq istəyirəm. Və ondan sonra da imtahanlar verməyə çalışdım. 10-cu sinifdə iseytini verdim, sonra IELTS verdim. İndi isə A-levelə hazırlaşıram. 12-ci ilə qalmışam. Yəni buna görə. Ə, amma ondan başqa, yəni imtahanlardan başqa həmişə çalışmışam ki, sosial fəal oloan. Yəni bu özümə maraqlı olduğuna görə edirəm. Yəni universitetə görə o qədər də yox. Çünki yəni həm bilirik ki, xarici universitetlər tək qiymətlərə sinifdə olan nailiyyətlərimizə yox, sinifdən qara haolan necə insan olduğumuza baxırlar. Və mən də həmişə çalışmışam ki, məsələn, mən BMT simulyasiyasından başlamışam hardasa 7-ci sinifdə və nümayəndə kimi başlamışam, ondan sonra indi sədarətə keçmişəm. İndi isə Azmun proqramı çərçivəsinin bir üzvüyəm. Hal-hazırda Avropa Gənclər Parlamentində də çalışıram, aktiv olum. Yəni mənə görə çox maraqlı, çox maraqlı orqanizasiyalardır və mən çalışıram ki, bunlarda aktiv olum və cəmiyyətdə bir fayda göstərim. Ayla Harvard, Columbia və Brown universitetləri arasından Harvard-ı oxumağı seçib. Niyə məs Harvardda oxumaq istədiyini isə belə izah edir. Mən düşünürdüm ki, mənim fakültəm hal-hazırda iqtisadiyyatdır, dövlətdir, buna düşünürdüm və Harvard bu fakültələrə görə dünyada ən tanınmış, ən yaxşı universitetlərindən biri olduğuna görə Harvard-ı seçdim indi. E ML vasitəsi ilə danışırıq və çalışacağam ki, yəni təqaüdlə gedim. Çünki bildiyiniz kimi maddi cəhətdən çox çatında, yəni bu universitet hardasa məniminlərlə dolardır. Ona görə yəni çox çalışacağam ki, təqaüdlə gedim. Yəqin bir çoxları üçün Harvardda qəbul olmaq mümkünsüz görünür. Ancaq Ayla deyir ki, bu belə deyil. Yəni mən özümə o qədər də inanmırdım, məsələn. Mən də demotivasiya olmuşdum bir ara. Hətta yəni o universitet cavablarına bir həftə qalmış falan filan. Mən düşünürdüm ki, Yəqin ki olmaz, yəqin ki edə bilmərəm, amma yəni deməyə hamı demək istəyirəm ki, yəni bunu edə bilərsiz, istədiklərinizə nail ola bilərsiniz. Əslində müsahibə 20 dəqiqə olmalı idi, amma biz hardasa bir 50 dəqiqə, 1 saat bəkədə oturduq, danışdıq. Yəni müsahibə də deyəndə yəqin ki hamı fikirləşir ki, bu yəni otururlar, çətin suallar verirlər, amma heç də belə deyildi. Yəni mən sizə deyim ki, ilk 20 dəqiqəsini bəlkə də paxlava haqqında danışdıq. <laughs> Yəni çox maraqlı bir prosesdir bu özündə də və həmin bu müsahibədən sonra mən bir çox Harvard haqqında informasiya əld etdikdən sonra mənə bu universitet daha da maraqlı gəldi. Müsahibim qeyd edir ki, gələcəklə bağlı böyük planları var. Yəqin ki, dövlət iqtisadiyyat istiqamətində yönəlirəm. Yəni bildiyiniz kimi Harvard-da artıq 1-ci ildə yox, 2-ci ildə iqtisası seçirlər və ona görə də yəni müxtəlif professorlarla danışıb müxtəlif siniflərə girdikdən sonra yəni tam bu qərarı edəcəm, amma hal-hazırda belə düşünürəm. Mən həmişə istəmişəm ki, yəni cəmiyyətə bir fayda verim, cəmiyyətlə işləyim. Yəni bir ara ən böyük arzum BMT ilə işləmək idi və həmin bu BMT simulyasiyalarından sonra mən BMT-ni təmsil edənlərlə görüşdüm, yəni danışa bildim. Bu da mənim üçün çox böyük bir motivasiya oldu. Ona görə ə, tam dəqiq nə eləyəcəyimi bilmirəm, amma bilirəm ki, çalışacağam ki, bu başqalarına fayda gətirsin. Aldığıtığı nəticəyə görə o valideynlərinə borclu olduğunu bildirir. Mən ailəmə çox minnətdaram. Çünki ən çox da Harvardla bağlı mənim anam həmişə mənə dəstək olub və həmişə istəyib ki, yəni ən böyük arzusu olub ki, mən məhz bu universitetə daxil olum. Yəni çətinlik çəkəndə deyəndə ki, məsələn, bunu edə bilmirəm və ya burada çətinlik çəkirəm, həmişə böyük dəstək olublar. Həm yəni emosional tərəfdən, həm də ki, məsələn, deyəndə ki, mən məsələn falan yerə BMT simulyasiyasına getməliyəm. Onu da həmişə, yəni heç vaxt mənə yox deməyiblər. Deyiblər ki, əlbəttə get, çalış, öz yerində işdə və mən buna görə çox minnətdaram. Əliyevlər ailəsi üçün əslində 2 qat bayramdır. Çünki Aylanın qardaşı İlham da inşaat mühəndisliyi və ümumi mühəndislik ixtisası üzrə Amerikanın Teksas, Virciya Tech və Minnesota kimi nüfuzlu universitetlərinə eynanda qəbul olub. İlham həm də riyaziyyat olimpiadalarında yüksək göstəricilər əldə edib. Mən dostlarımın yanında idim və telefon açdım ki, e-mail gəldi. Belə baxdım, mən də şokdaydım, dostlarıma göstərdim. Birinci belə inanılmaz bir şey idi, çünki 11 illə adam heç işte bu nəziyyətini yaşayır məktəbdə göndərdiyim mamaya, papaya və hamı çox sevimişdi. Bu günə kimi mən o çoxlu olimpiyalarda iştirak etmişəm, riyaziyyat olimpiyalarında vasitəvən. Çünki mənim riyaziyyatım ən güclü belədir say həmində. Meçəbbədə ümumi başqa ölkələrdə iştirak etmişəm və çoxlu yerlər almışam. Bəlkə ona görə də biraz mənim şansım da yüksəldi. Hər iki tələbəyə də uğurlar arzulayırıq. Ümidvarıq ki, onlar yeni nailiyyətlər qazanıb ölkəmiz üçün böyük işlər görəcəklər.